Bugün Bakı şəhərində Ləvəngi restoranında Göyçə şəhər məktəbinin məzunları bir araya gəlmişik. Bugün sıramıza yeni dostlarımız daxil olmuşlar. Vahid Orucovdan xahiş edəcəm onları təqdim eləsin. Hərçənd ki, onların əksəriyyətinin təqdimata ehtiyacları yoxdur. Çox sağ olun. Demək, bizim qrupumuzun hal-hazırda 3000-dən artıq üzvü var. Bu üzvlərin içərisində ziyalılarımız, müəllimlərimiz, həkimlərimiz, mühəndislərimiz, alimlərimiz, iqtisadçılarımız və digər peşə sahibləri var. Eyni zamanda bu qrupun tərkibində iştirakçıları içərisində xaricdə də Azərbaycan üçün böyük fəaliyyət göstərən insanlar var. Onların bir neçəsinin adını çəkərək salamlamaq istəyirəm. Ukrayna Azərbaycanlarının diaspora sədrinin birinci müavini Qüdrət Hacıyevi, Kırımda Azərbaycan diasporasının ən fəal üzvlərindən biri Arifə xanıma, sonra demək digər üzvlərimiz də var ki, bunlar da Moskvada, Rusiyanın başqa-başqa şəhərlərində, digər ölkələrdə tanınmış, seçilmiş ziyalılardır, insanlardır. Bunların hamısını salamlayıram qrupumuzun adından. Ondan sonra bizim əsas məqsədlərimizdən biri bu ziyalıları, ziyalılarla əlaqə yaradıb, onları cəmiyyətə özümüz tanıyaq və cəmiyyətə də tanıtdıraq. Bugün də o məqsədlə bizim qonaqlarımız var. O qonaqları sizə təqdim etmək istəyirəm. Birincisi, Məhərrəm müəllim Məmmətli. Bizim 6 sayılı məktəbin məzunudur. Demək ki, Bakı Dövlət Universitetinin professorudur. Bir sıra dəyərli elm əsərlərin müəllifidir. Hoş gəlmişsən Məhərrəm müəllim məclisimizə. Sağ ol. Sonra bizim Məlih müəllim iştirak edir burada. Məlih müəllim də bizim məktəbin məzunudur. Sayılıb seçilən ziyalılarımızdan biridir. Bakı şəhərində böyük işlər görür. Rayonuna həmişə diqqət və qayğı göstərən insanlarımızdan biridir. Sonra ata müəllimi hamı tanıyır Göyçayda. Ata müəllim Göyçaylıların hamısının ürəyində özü üçün yuva qurmuş bir insandır. Hamının sevimlisidir. Gözəl müğənni olub, uzun müddət Göyçayın toylarının, xeyir işlərinin bəzəyi olub ata müəllim. Sonra dördüncü demək bizim qonağımız Mir Fazil bəydir. Mir Fazil bəydən Qarabağ qazisidir. Böyük siyasi fəaliyyətlə məşğul olan bir insandır. Respublikada tanınmış adamdır. Eyni zamanda da Göyçayımızın ziyalısıdır. Hamınızı salamlayıram. Sağ olun. Hoş gəlmişsiniz. Belə məclislərimiz inşallah davam edəcək. Bir neçə nəfər də bugünkü məclisdə iştirak etməli idi. Üzürlü səbəblərdən iştirak edə bilmədi. Demək, Bakı Dövlət Universitetinin professoru Zöyrəb müəllim Eyvazov iştirak etməli idi. Və Orxan bəy iştirak etməli idi Mikayəzadə. Üzürlü səbəbdən iştirak edə bilmədilər. Gələn məclislərimizdə də yeni qonaqlarımız olacaq. İnşallah. Çox sağ olun. Çox sağ olun. İndi isə iştirakçılara bir-bir söz verək, özlərin təqdim eləsin və onları bütün məktəb yoldaşları qrupu hamısı tanısın. Buyur, sahib. Mən Gülaliyev sahib, 1973-cü ilin ilk məzunu, 6 saylı məktəbin Göyçə şəhər. Bugünkü görüşümüz də çox səmimi, gözəl bir görüşdür. Yeni bir insanlar qoşulub bizim bu qrupumuza. Bugün onları da görməyimizə çox şadır burada. Arzu edək ki, sıralarımız daha da genişlənsin. Sağ ol. Çox sağ ol. Mir Fazil bəy. Mən Həmidə Mir Fazil. Deməli,
başlamış. 1975-ci ildə 5 nömrəli 8 illik məktəbi bitirdikdən sonra Göyçay şəhərində 7 nömrəli orta məktəbə qəbul olunduq və 1977-ci ildə orta məktəbi bitirdik. Sonraki illərdə Azərbaycan İnşaat Mühəndisləri Universitetinə və Qərb Universitetinə qəbul olduq. Bu universitetlərdə oxuya-oxuya, eyni zamanda Dağlıq Qarabağda gedən siyasi-ictimai proseslərdə və şəhərli məsələlərdə əvvəldən axıra qədər iştirak etmişəm və sonraki məsələlərdə müəyyən müxtəlif vəzifələrdə işləmişik. Hal-hazırda bu tədbirin formalaşması və ərsiyə gəlməsi məsələlərdə bütövlükdə Göyçay ziyanları kimi biz də bu məclisə dəvət olunmuşuq. Bugünkü günümüzlə bağlı çox xoş oldu və mən də burada iştirak etməyimlə bağlı sizə təşəkkür edirəm. Sağ olun. İndi görkəmli müəllimimiz Ataş Ərifova söz verirəm. Buyurun. Mən Ataş Ərifov 1963-cü ildə Göyçay 6 saylı 8 illik məktəbini bitirib sonra 1 nömrəli orta məktəbi 11-ci sinifin 66-cı ildə qutarmışam. O vaxtdan da mədəniyyət sahəsində çalışmışam. Bu qrupun yaranmasını mən bura təklif buyurmamda böyük qürur duyuram. Bu qrupun yaranmasına çox gözəl bir hal kimi baxıram. Allah bu qrupu uzun müddət eləsin. Və mən çox şadam ki, bugün bura dəvət almışam. Bu qrupla elə bir ki, bugündən mən cavanlaşdım. Ömrümə bir ömür də əlavə olundu. Çox sağ olun, mən bura dəvət elədiyinizə görə. Bu qrupun çalışacağım fəal üzvlərindən biri olun. Sağ ol, çox sağ ol. Əliş müəllim, buyurun. İndicə eşitdim ki, qrupun məzunları, rayonun məzunları dünyanın 120 ölkəsində var və bütün məzunları və bugün buraya yığışanları səmimi qəlbdən salamlayıram. 1975-ci ildə 6 nömrəli məktəbi bitirmişəm, sonra Bakı Dövlət Universitetinə qəbul olub, oradan da Leningrad, indiki Sankt-Peterburq Universitetinin jurnalistika fakültəsinə daxil olub bitirmişəm. Hal-hazırda Ulu İstisalat Komersiya Poliqrafiya firmasının direktoriyam, Azərbaycan Jurnalistlər İttifaqının üzvüyəm və hamınızı bir daha salamlayıram. Çox sağ ol. Çox sağ ol. Professorumuz Məhərrəm müəllimə söz verirəm. Məhərrəm Məmmədli 1975-ci ildə Göyçay şəhər 6 saylı orta məktəbi bitirmişəm. Həmin ildə də Bakı Dövlət Universitetinə qəbul olmuşam. 1980-ci ildə də həmin ali məktəbi müvəffəqiyyətlə başa vurmuşam. Hal-hazırda da həmin Bakı Dövlət Universitetinin Filologiya Fakültəsində çalışıram, orada işləyirəm. Və bu qrupa qoşulduğuma görə çox sevinirəm. Ona görə ki, 40-45 il bundan əvvəl bir yerdə oxuduğum, bir yerdə söhbət elədiyim dostlarımla burada yenidən tanış olmuşam. Onlarla demək sıx əlaqə saxlayıram. Və qrupun vasitəsi ilə rayonumuz haqqında, onun ziyalıları haqqında yeni-yeni maraqlı faqlar öyrənirəm və bu da mənim çox xoşuma gəlir. Qrupun üzvlərinə, burada olanlara və olmayanlara, rayonumuzda yaşayan, yəni bizimlə bir orta məktəbdə oxuyan bütün dostlarıma demək buradan salam göndərirəm. Çox sağ ol. Digər üzvlərə söz verək. Həsən bəy, buyur. Mən Həsən Həsən, Göyçay şəhər 6 saylı məktəbin 73-cü il buraxılışı, birinci buraxılışın məzun olmuşam. Yeni gələn qardaşlara da xoş gəldin deyirəm. Çox şadıq sizi gəlmənizə, yeni yoldaşlar da gözləyirik. Mən özüm də bu qrupda olmağıma çox məmnunam. Bu qrupda biz müəllimlərimiz haqqında, keçmiş zaman məktəbimiz haqqında müəyyən söhbətlər edirik. Arzu edirəm ki, qrupumuz
getdikcə böyüsün, mehribançılıq tacı olsun. Sağ ol. Sağ ol. Aydın, buyur. Mən Səmədov Aydın, Göyçay şəhər 6 saylı orta məktəbi 1974-cü ildə bitirmişəm. Oranın məzunuyam. Qrupda da biz demək olar ki 2007-ci ildən görüşürük, qrupumuz yaradılıb. Mən 2007-ci ildə gəlmişəm bu qrupa. Qrupumuzla fəxr edirik. Qrupumuzun imkanları indi böyüyüb. Şükür Allah'a ki, bugünkü gündə də bizim yeni yoldaşlarımız, qardaşlarımız da qrupa gəlib. Bir Fazil müəllim, çox şad olduq. Ata müəllim, çox şad olduq gördüyümüzə görə. Məlik müəllim, çox şad olduq. Şad olduq ki, gördük. Məhərrəm müəllimi də gördük, çox şad olduq. Biz qrupumuzla fəxr edirik. Gələn qardaşlarla fəxr edirik. Hamısı bizə uyğun qardaşlardır. Çox sağ olsunlar ki, bizim qrupumuza təşrif buyurublar. Çox sağ olun. Sağ olun. Şirin. Mən Məmmədov Əli Şirin. 74-cü il 6-cı məktəb məzunuyam. 2 ildir artıq bu qrupdayam. Yenilərdənim deyərik ki. İndi yavaş-yavaş fəaliyyətimizi gücləndirəcəyik. Mən düzü qalsa ləzzət edir bu qrupda olmaq. Çünki gör neçə illərdir biz görüşməmişik. İndi-indi bir şeyə görüşürük, bir-birimizdən ünsiyyə saxlaya bilirik. Çalışacaq daha nümunəvi çıxışlar edək, daha nümunəvi bu qrupda nə lazımsa onlardan edək. Sağ çox sağ ol. Buyur. Mən Mahmud Ağal baba, Göyçay şəhər 6 nömrəli orta məktəbin 81-ci il məzunuyam. 2019-dan demək olar ki, bu qrupun üzvüyəm. Bu qrupa daxil olandan da həqiqətən fəxr edirəm bu qrupla. Bu qrupumuza gözəl getdikcə ziyalılar qoşulur. Bu da bir böyük inkişafdır. Həqiqətən də bu qrupun getdikcə böyüməsini arzulayıram. Bütün gözəl Göyçayımızın ziyalılarını da dəvət edirəm bu qrupa. Bu qrupda da mənə gəlir ki, artım olacaq. Bütün dünyaya yayılıb, bəlkə də 500-dən artıq ölkəyə də yayılacaq bizim qrupumuzun fəxri. Fəxr edirəm bu qrupla. Çox sağ ol. Həqiqətən həqiqətən qrupumuzda hal-hazırda 122 ölkəni təmsil edən insanlar vardı. Mən əminəm ki, orada görüşlərimiz intensivləşəcək və biz real görüşməyə can atan hər bir kəsi qrupumuza dəvət edirəm. Gəlin, birlikdə olaq. Sağ ol. Özünə bax, qayrım. 3-3 bax.